Salam olsun əziz və böyük türk millətim. Sizə salam olsun MGTV izləyicilərimizə. Salam olsun Mustafa bəy sizə və bütün türk dünyasına. Demək bu günləri bildiyiniz kimi mən həm strateji araşdırmaçıyam, həm tarix araşdırmaçıyam, türk tarixinin. Bu günləri Zəngəzur yolunun əsl ismi və o adamın haqqını verməyi bütün türklərə bildirmək istəyirəm və biz bütün türklər bugündən olaraq Zəngəzur yolunu əsl haqqı kimdir onu deməliyik. Demək 1933-cü ildə Türkiyə Azərbaycan arasında sınır yox idi. 33-cü ilə kimi və Qazi Mustafa Kemal Atatürk İranla sınır anlaşmasından sonra Şah Pəhləvini Türkiyə Cümhuriyyətinə müsafir dəvət etdi. 1934-cü ildə və Şah Pəhləvini də çox gözəl ağırladı və Ankara'da şam yeməyində Qazi Mustafa Kemal Atatürk Şahdan yemək əsasında, yəni masa arxasındaca dedi Şah Həzrətləri, sizdən bir ricam var. Bizim Naxçıvanda olan Azəri türklər qohumlarımız və əqrəbalarımızdır. Bir soyumuzdur. Bizim onlarla sınırımız yoxdur. Olar mı ki sizdən bir parça torpaq hissəsini bədəlini ödəyərək alaq, Naxçıvanla Azərbaycan, Azəri türk qardaşlarımızdan sınırımız olsun. Şah da demiş ki, olur mu? Nə bədəl? Heç bir para lazım deyil və masadaca həmən bugünkü Türkiyə-Naxçıvan arasında məsafəni, sınırımızı 13 kilometr torpağın tabusunu imzalayaraq və cibindən Qazi Mustafa Kemal Atatürk öz maaşının parasını çıxardıb ödəyərək, hətta Şah buna demişdi ki, para nəyə lazım? Demişdi, yox, bu lazımdır. Öz parasını ödəyərək tabusunu, yəni kupçasını o torpağın alaraq sonradan dövlətə vermişdi. Bu günlər üçün. Və soruşmuşdular, demişdi ki, bizim gələcəkdə Sovetlər Birliyi 50 il, 60 il nə vaxtsa dağılacaqsa da bizim türk dünyasına, Azərbaycan türklərinə qovuşmağımızın qara yoldan yoludur və gələcəkdə də Azərbaycan üzərindən Türkistan bölgəsinə, türk dünyasına birləşməyimizdir. Yəni Turan məfkurəsidir. Və o yol bu günləri Trip deyirlər, Trump yolu deyirlər, nə deyirlər, nə zibil deyirlər. Bunlar hamısı boş şeydir. Zəngəzur yolunun adı biz türklər, dövlət məmurları da, türklər də Atatürk yolu deməliyik. Onlar deyə bilər Trump yolu, kiminsə yolu. Trump yolu yox. Bizim üçün, türk dünyası üçün, bütün türk dövlətləri Atatürk yolu deməli. Onun haqqını verməliyik biz. Onun uzaq görənliyi, dahili strategiyası bu günlər üçündür. Əgər zamanında Qazi Mustafa Kemal, Marşal Atatürk o torpağı almasaydı, bugünkü günə kimi bizim nə Türkiyə Cümhuriyyətindən qara sınırımız olardı, torpaq sınırımız, həm də orada Ruslar olacaqdı. Həm də İran ərazisi idi. Onlar da heç bu yola imkan verməyəcəkdilər. Yəni bugün Zəngəzur yolunun açılması və bu Turan yolunun başlanması birbaşa Qazi Mustafa Kemal Atatürk'ün haqqıdır. Və onun haqqını hər bir türk verməlidir. Və bunu hər yerdə, kitablarda da, okullarda da, hər yerdə dilə gətirməliyik və qeyd etməliyik. Biz türklər özümüzün fatihlərimizin, igid oğullarımızın vətən üçün, dövlət üçün, türklük üçün, turançılıq üçün gördüyü işləri hamısını qiymətləndirməliyik, yaddan çıxartmamalıyıq. O ki qaldı geostrategiya. Bu Amerikanın Vance'in gəlib Amerika vitse-prezidentinin Ermənistanda para bağışlaması, Metsamor atom elektrik stansiyasını yenidən quraşdırılması və Azərbaycana da bu günlərdə gəlib Bakıdadır. Strateji əməkdaşlıq müqaviləsi bağlayırlar. Baxın, doğrular demək lazım və düzgün analiz eləmək lazım. Bu yaltaq media ilə və hər biri də çıxıblar, biri strateq çıxıb, biri hərbi ekspert çıxıb, göbələk kimi yerdən çıxıb yaltaqlıq eləyib danışanlara deyirəm. Doğruları danışmaq lazım. Çünki burada dövlətimizin bəkası, dövlətimizin təhlükəsizliyi və xalqımızın rifahı əsas olur. Xalqın təhlükəsizliyi roldur bu, xarici siyasət. Bu boş-boşa şey deyil. 200 ildir Rusiya buradadır. Sizcə Metsamor atom elektrik stansiyasını Rusiya Sovetlər vaxtında para buraxıb tikdirib və bugünkü günə kimi də ora para buraxır. Və onu da tikdirməkdə soyuq savaş zamanı İran və Türkiyə Cümhuriyyətinə qarşı idi ki, son ayaqda oranı partlada bilər. Demək olar ki, Qafqazda, Anadolunun yarısı da, İranın da yarısı radioaktiv şüalarla zəhərlənərək hamını məhv edir. Sizcə Rusiya o Metsamoru Amerikanlara yedizdirərmi? Yedizdirməz. Ordusu da oradadır. Düzdür, Rusiya Ukraynada savaşır, nağarır, zəifləyib, qoşunu ölüb, qırılıb. Bundan başqa Trump bu Vance dediğimiz kimdi? Və bunu kim gətirdi? Vitse-prezident Amerika. Trump bunu sevmirdi. Hətta Trump'ın yeni seçiləndə, son dəfə seçiləndə seçki kampaniyasında dedilər ki, sən Cumhurbaşqanı olursan və bu Vance'i müşavir götürürsən yanına. Trump onu rədd etmişdi. Və bu rədd etməyə də görə Trump'ın seçki kampaniyasında kurşunla, yəni güllə ilə qulağını vurdular. Ki öldürə kafan gedər. Həmin günün sabahsı Vance imza attı. Ki Cumhurbaşqanı olarkən Cumhurbaşqanı, vitse-prezident, Cumhurbaşqanı müşaviri və bu Bakıya gələn, Ermənistana gələn Vance'dir. Və Vance'in arxasında duran güclərdir. Trump'a başa saldılar. Trump'ın 3 ili qaldı. Bu 3 il ərzində bu sülh sazişi, sülh müqaviləsi Qəzzə üçün şurası yaratdı və ora daxil olanlardan da 1 milyard dollar pul alır. Hara alır? Qəzzədə kürəkəni damadı David Kushner orada turizm mərkəzləri, otellər, zat kommunikasiya yaratmaq üçün 100 milyard dollar pul lazımdır. Heç bunu bu 3 ilə kimi yığmayacaq. Amma Türk dövlətlərindən, bizdən də hamıdan alır. Baxın, dərin Amerika artıq Trump'ın bu oyunlarından bezibdir. Trump Cumhurbaşqanı olandan şəxsi ailəsinin büdcəsi 7 milyard 500 milyondur. Və bu başında da özü durur. Bu milyardlarla dollarları hamıdan alır. Ora sülh şurasına daxil olanlardan. Koskoca Türkiyə Cumhuriyyətimiz 20 milyardlarla F-35'e pul verdi. Verdilər F-35'i? Yox. Parasını qaytardılar? Yox. Bugünkü kimi də qaytarmayıblar. Çünki İsrail istəməz ki, Türkiyə Cumhuriyyətimizin Müdafiə Nazirliyində, müdafiəsində F-35'lər olsun və hava savunması olsun. İsraildə var. Bunu onlar imkan vermirlər və hələ də ala bilmədilər. Bu günlər Netanyahu Amerikada Ağ Evdə idi. Siyonistlər və Dünya Siyonist Konqresinin başında duranlar bu günlər Trumpa təzyiq edəcəklər. Ya İrana saldırırsan, bizə dəstək edirsən, ya da kafan kəllən gedəcək. Trump bu gedişatla üçlü inanmıram başa vura. Bu son 3 ilini. Ya bunun bir suikastə qurban edəcəklər, ya da dediklərini elətdirəcəklər. Ona görə bu son vaxtlarda, bu son zamanda İrana saldırı məsələsi həll olunur. İran dəfələrlə dedi, İsraili vuracam. Bizə saldırırlarsa Amerikaya hardan logistika dəstəyi, harda üstü var, hamısını vuracam. Bu çox böyük bir təhlükədir. Rusiya niyə səssizdir? Amerikanın gəlib İrəvanda düşməsi, Metsamora pul ötürməsi, 9 milyardlıq Ermənistana dron verilməsi, saziş verməsi və buradan da Bakıya gəlməsi, boy göstərməsinə. Bilirsiniz, o vaxt George Bush Sarkaşvilinin vaxtında Gürcüstana gəldi. Biraz da oynadı. Dedi, arxamdayıq. Rusiya işğala girdi. Kimsə kömək eləyə bilmədi. Osetiyanı, Abxaziya hamısını götürdü. Gürcüstan yarısını işğal etdi bugünkü günə kimi. Bir adam bir söz deyəmədi. O vaxt Fransa Cumhurbaşqanı Sarkozini gözlədilər xahişə. Saakaşvili otağında kravatını dişləyirdi, qalustkunu giyirdi qorxudan. Dayandırdılar. Amma torpaq getdi, dövlət getdi. Amerikaya bel bağlamaq ya Amerikanın sözlərinə inanmaq yanlış siyasətdir. Dövlətin təhlükəsizliyidir. Əldən gedə bilər. Amerika, Kissinger'in sözü var. Yaxınlıq etmək ya ittifaq olmaq təhlükəlidir. Düşmənçilik etmək təhlükəlidir. Amma dostluq etmək ölümdür. Bunu Kissinger deyir. Henry Kissinger. Trump administrasiyası Amerikada təmiz Amerikançı millətçiləri, yəni Amerikanlıları, hansı ki ataları, babaları, dədələri Vaşinqtonun vaxtından bu dövlət üçün çalışıblar. Hamısını kənarlaşdırıbdır. Qəzzədə də o Kushner'in projesi 100 milyard. O alınmayacaq. Çünki hər şey İran, İsrail, Amerikan savaşından asılıdır. Bu savaşın sonuçlarından asılı olacaq. Hələ bilmək olmaz bölgə nə günə düşəcək, necə olacaqdır. Rusiya burada səssiz durmağı boş yere deyil. Bunların da dərin Rusiyanın da projeləri var. Hə, bu son vaxt bizim də mediada çoxları çıxıb ağzına gələn danışır. Hamı siyasi şərhçi olub, hərbi ekspertiz olub, nə bilim olub, analitik olub. Bunlar dar düşüncəli adamlardır. Ya da yaltaqlıq edirlər. Doğruları danışmaq lazımdır. İrana saldırı böyük bir təhlükə olacaq bölgədə. Hələ bilmək olmaz. Zəngəzur yolu qalacaq, ya kim qalacaq, kim gedəcək. Dövlətin təhlükəsizliyi, dövlətçilik təhlükə altına atmaq olmaz. Hər kəsə aiddir bu. Mən nə dövlət görevlisiyəm, nə iqtidaram, nə müxalifətəm, nə də heç bir siyasi partiyanın üzvü deyiləm. Mən araşdırması yazaram, bu millətin türk oğluyam. Və dövlətimi də, millətimi də, vətənimi də hər şeydən üstün tuturam. Düzgün, ağıllı görülən siyasi addımlara mən həmişə düzgün deyərəm. Kim olursa olsun. Yanlış siyasətə isə yanlış deyərəm. Dış siyasətdə bir adam, dövlətin üst qatında olan adamın dişlərə bakanı, istihbarat bakanı, Cumhurbaşqanının dişlər üzrə müşaviri, işlətdiyi kəlmə, söz dövləti ucalda da bilər, dövlətin məhvinə də apara bilər. Bugün bölgədə üç böyük gücün savaşı gedir. Amerika, Rusiya, Çin. Amerika ilə Rusiyanın maraqları burada üst-üstə düşmür. Ukraynada üst-üstə düşürdü, bir yerdə parçaladılar Ukraynanı. Bu günlərə saldılar. Suriyədə danışıqlara getdilər, Afqanistanda danışıqlara getdilər, Talibanı da bir yerdə gətirdilər Rusiya ilə. Qafqazda üst-üstə düşmür. Birdən-birə Amerikanın bu addımları Rusiyanın qarşıda çox radikal, təhlükəli addım atmağına gətirəcəkdir. Bunu hər kəs bilsin. Allaha əmanət olun. Uca Tanrım Türkü qorusun, millətimizi, xalqımızı, devlətimizi qorusun. Nə mutlu Türküm deyənə.